Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 2021-ci il 18 yanvar saat 00:00-dan etibarən Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində, eləcə də Lənkəran, Masallı, Cəlləbad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmail rayon mərkəzlərində yaşayış yerini və olduğu yeri SMS icazə, icazə.egov.az portalı və xidməti vəsiqə əsasında tərk etmək sistemi ləğv olunur. 2021-ci il 25 yanvar saat 00:00-dan etibarən ölkə ərazisində aşağıdakı iş və xidmətlərin fəaliyyətinə icazə verilir. Ticarət obyektlərinin fəaliyyəti, bərbərxanaların, gözəllik salonlarının fəaliyyəti və kosmetik xidmətlər, müzey və sərgi zallarının fəaliyyəti, şəhərlər arası və rayonlar arası hərəkət. 2021-ci il 1 fevral saat 00:00-dan etibarən ölkə ərazisində ictimai yaşayış obyektləri, eləcə də restoran, kafe və çay evləri bu kimi digər məkanlarda müştərilərə saat 06:00-dan 00:00-adək yerində xidmətlər bərpa olunur. Fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində pandemiya dövrü ilə əlaqədar Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarı ilə müəyyən edilmiş məhdudiyyət və tələblərə ciddi riayət olunmalıdır. Qeyd edək ki, xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda müvafiq qaydada tibbi maskalardan istifadə məcburidir. Həmçinin sosial məsafə, tibbi maska və digər qoruyucu vasitələrdən istifadə etmək zəruridir.